bugün də yolumdan saxladın məni. Yenə də eyhamlar işini gördü, az qaldı ürəyim, yara sinəmi, qəzəb qanadını üstümə sərdi. Bir kədər dumanı məni bürüdü, yığdı gözlərimə nifrəti, külü, üstündə hər cürə daş-qaş var idi, zərgər dükanının vitrini kimi. İtərəm gözündən məni ilim-ilim, atamdan danışma heç yeri deyil, atan kabinetdə nazirdir gülüm, mənim ürəyimin naziri deyil. Saxta şöhrətlərə düşmənəm yadam, simuzər görürəm qayəndə sənin, bir də həqiqəti bil ki, mən adam olmaq istəmirəm sayəndə sənin. Dünyanı görmüşəm elə bir donda, demirəm sevincdən dərd böyük olub, sənin ciblərinə pul yük olanda mənim ciblərimə əlim yük olub. Yox, yox, varlı olmaq eyib deyil ki, bilirəm pulumuz hesaba gəlməz, səni istəyincə sevməsən bil ki, atan əmir verib sevdirə bilməz. Ayrılaq, unudaq kədəri, yası, könlüm dediyini söyləmir dilim, səni nazirliyin qara volqası, məni isə ehtiyac gözləyir gülüm, məni isə ehtiyac gözləyir gülüm.